Bayram bugün yeni bir video hazırlamak kararına gelmişim. Demek bu videonun mezmunu nedir? Bildiğiniz gibi böyle ballı yemleri var. Ben bunu göstermek istemiyorum. Reklamını, markasını, modelini. Çünkü bu yani, öz seçimimdir. Bunu tez istifade edemek kaydası ballı. Bunun 8-400 gramdır. Aslında bu bir balık olur. Yani bunu bir balık atarsan, hansısa bir kabın içinde suyla nemlendirirsen, ondan sonra istifade edersen. Ama bunun kıymeti 8, 10, 9 manat, yani 6 manat en ucuzu olur. Bunu bir balıkta istifade edemek, böyle deyim de, biraz sərfəli gelmeyebilir. Çünkü ne kadar istifade edemek, eliyer bir balık olmaz. Ben bunu daha ekonomik, necə istifade edemek olarak kaydasını göstermek istedim. Sadece onu demek istedim ki, bugünkü bu yemeği biskivit tamladı. Çinya iyi gəlir bundan. Yani ben bunu seçmişim. Bu dəfəki balık olsun. Yani şəmkir soğan barını getirəm. Oraya için bunu seçmişim. Bunun bir de bir tamlarda var ve bu bizim yemeğimizin aslanlı aromatizatörü. Yani bunu yarısından istifadə etmişim. Yarısı kalıb. Hatta ben bunun yani kalan hissəsini yarısını istifadə edeceğim. Çünkü daha 3-4 balıkta necə istifadə eləmək olar diye bunun kəmiyyətini artırmasından bahsediyor. Ondan başlayayım ki, ilk başta ingredientlerimizden biri pişinodur. Bunun kıymeti 3 manatdır. Yani bu yemin kıymeti 8-9-10 manata çıxır ama pişinodun kıymeti 3 manatdır. Hatta bunun da 4'də 1'ini, yani bunun da gramajı 800 gramdır, 200 gramı bəs edir. Yani 4 balığa bunu da bölmək olur 3 manatdan. Pişinodu da pişmemiş halını göstermek istedim. Pişinodu da pişmemiş halını göstermek istedim ki, böyle bir krupyalar da aslında pişmemişdən. Pişdikdən sonra isə suyla qaynadırıq pişinunu və belə bir hala düşür, belə bir hala gəlir ki, bu bizim yemimizi artırmağa yardım edir. Ondan sonra mən nə istifadə edəcəm bu dəfəki hazırladığım yemdə? Hətta perlova da qatmaq olar, başqa ingredientlər də qatmaq olar. Bu dəfə mən bir gün öncədən noxudu və qarğıdalını, popcorn qarğıdalısını suya qoymuşam. Ondan sonra qaynatmışam və bunu göstərməsindən ki, necə bir vəziyyətdədirlər bunlar. Bunlar baxın, əllə bastıqda əziləcək bir vəziyyətdədirlər. Amma çox da yox, yəni biraz güc sərf olunur basmağa, eyni də qarğıdalı. Ki bu qarğıdalını artıq kırçıqaya taxmaq olar, yemdə də istifadə edilmək olar. Yəni belə bir qarğıdalı yem. Yəni noxudunla qiyməti 3 manat civarındadır. Popcorn qarğıdalısının qiyməti 2.50, maksimum 3 manat civarındadır. Hamısından 200 gram istifadə edərək yemeğimizi artıra bilər. Yəni mən bu hazırladığım qarğıdalı və noxuda önceden kaynattığım pişinonu əlavə edeceğim. Pişinolar elə vaxt olur ki, böyle kaynadığımda xəşir formasını düşürürler, elə vaxt olur ki, diri qalırlar. Ama her ikisi işleyendir. Yani ben bunu da deyim ki, ben 2 ildir bu metodu yoxlayıram. 2 ildir de bu metod işleyen bir metod halına gəlir. Yemimizi, hazır yemimizi əlavə edirik. Hatta ben buna su qatmadan istifadə edeceğim. Baxın, artık yarısı əlavə edin, bəs elədim və yenərkə qaldı. Bunu başqa balıqda yenə istifadə edəcəm mən bu yemi. Bunu qarışdırıram. Hətta mən su qatmadan qarışdıram, çünki artıq pişinon qaynanmış pişinonun belə deyim, nəmliyi yetərli qədər olur. Bu yeməyin gözəl iyini artıq alırıq. Yəni mən bu metodu 2 il öncə bir rus balıqçısında görmüşdüm. Ondan sonra özüm istifadə eləmək qərarına gəldim və işə yarayan bir variant oldu. Artıq yeməyə də ekonomi eləsən. Artıq bunun nəmliyi bəs qədər var. Yəni su qatmadan belə istifadə edin. Və istəyirəm karmuşkada göstərim ki, bu necə qalır. Bu bizim karmuşkamızdır. Hətta bunu əslində biz balıqda olanda biraz saxlayırıq, qurusun. Amma bu dəfə biraz nəmlə vuracağım. Ki videomuz qısadır və göstərim. Baxın, belə bir şey əmələ gəldi. Və istəyirəm indi bunu suya qoyum və göstərim ki, bu necə işləyir. Suda biraz gec dağılır, artıq mucunu yaydı. Əgər biz görsək ki, biraz dalğa var, artıq baxın, xırda-xırda şeylərini yayır və balığı publikat edir. Yəni bu cür növdən balıq tuturuq. Mən niyə noxud və qarğıdalını əzmədim, daha iri friksiyonunu saxladım. Çünki gedəcəyimiz bugünkü balıq ovumuz daha iri balıq tutmaq məqsədi iləndir. Bilirsiniz ki, iri balıqda iri friksiyonlu yemləri xoşlayır. Yəni bunları mən xırdalamadan istifadə edim. Amma
Məsələn, getdiyimiz su hövzəsində əgər bilirik ki, xırda karaslar var, balaca sazanlar var. Əslində balaca sazan tutmaq düzgün deyil, amma karas tutmağa gediriksə, biz daha friksiyonu balaca eləyə bilərik. Yəni, bunları əvvəlcədən əzib sonra qaynada bilərik. Baxın, hələ də suda qalıb, yəni tez dağılmır. Yəni, buna çörəyə də qatmaq olar. Çünki axar suda bunun dağılma ehtimalı tezdir, axıb getməyə var ehtimalı var. Biz biraz çörək qata bilərik bunu. İstədiyim bu qədər danışım. Hələlik dostlar. İnşallah balıqda görüşərik. Sağ olun.